Ümumdünya Səhiyyə Təşkilatına üzv olan dövlətlərin beynəlxalq səhiyyə qaydalarına düzəlişlər edilməsi ilə bağlı danışıqlarda görünməmiş irəliləyişlər əldə edilib. Gələn həftə 77-ci Ümumdünya Səhiyyə Assambleyası ərəfəsində ölkə nümayəndələri bir neçə qalan məsələni nəzərdən keçirmək üçün görüşəcək. İştirakçı dövlətlər beynəlxalq səhiyyə qaydalarına hərtərəfli təməl qoyucu düzəlişlər paketi ilə razılaşıb. Düzəlişlər COVID-19 pandemiyasının bitməsindən sonra ölkələr tərəfindən edilən 300-dən çox təklifə əsaslanır. Dövlətlərin beynəlxalq narahatlıq doğuran ictimai sağlamlıq, fövqəladə hallarına hazırlaşmaq, aşkar etmək və cavab vermək qabiliyyətini gücləndirmək üçün nəzərdə tutulmuş bu düzəlişlər Ümumdünya Səhiyyə Assambleyasında təqdim ediləcək paketin bir hissəsi olacaq. Ümumdünya Səhiyyə Təşkilatı sessiyası 2024-cü il mayın 27-sindən iyunun 1-nə dək keçiriləcək. Tərəflər arasında danışıqlar yekun dəqiqləşdirməyə ehtiyacı olan bir neçə qalan məsələləri yekunlaşdırmaq üçün bu həftə yenidən görüş olacaq.